Ağcabədi rayonunda 645 məcburi köçkün ailəsi üçün yeni qəsəbələr inşa edilir. Rayonun taxta körpü ərazisində müvəqqəti məskunlaşmış Laçınlı məcburi köçkün ailələri üçün bütün zəruri sosial-texniki infrastruktur obyektləri olan 3 yeni qəsəbənin inşası yekunlaşmaq üzrədir. 645 evdən ibarət qəsəbənin inşası üçün 132 hektar torpaq sahəsi ayrılıb. Vağazin obasında məskunlaşan məcburi köçkünlər üçün inşa edilən qəsəbə 256 evdən, Qarakeçidi obasında məskunlaşan məcburi köçkünlər üçün qəsəbə 245 evdən, Şeylanlı obasında məskunlaşan məcburi köçkünlər üçün qəsəbə isə 144 evdən ibarətdir. Mənzillərin 62-si bir otaqlı, 260-ı iki otaqlı, 263 otaqlı, 63-ü isə 4 otaqlıdır. Qəsəbədəki evlərin hər birinin 12 sot həyət yanı sahəsi var. Hər bir ev fərdi sanitar qovşaqla təmin edilib. Mənzillərdə kombi istilik sistemi də quraşdırılacaq. Ərazidə bundan əlavə ikisi 192 yerlik, biri isə 108 yerlik olmaqla 3 məktəb binası, həmçinin inzibati bina tibb məntəqəsi də tikilib. Ramiz Həsənov, Məcburi Köçkünlərin Sosial İnkişaf Fondunun Ağcabədi ofisi üzrə baş texniki nəzarətçisi. Deməli, hal-hazırda Ağcabədi rayon taxta körpü ərazisində 645 məcburi köçkün ailəsi üçün fərdi evlərin tikintisi davam etdirilir. Hal-hazırda Vağazin qəsəbəsində 192 yerlik məktəb binası 256 fərdi evin tikintisinin son tamamlanma işləri görülür. O cümlədən Qarakeçli qəsəbəsində 192 yerlik məktəb binası, tim məntəqəsi inzibati bina 245 fərdi evin tikintisinin son tamamlanma işləri aparılır. Üçüncü qəsəbəmiz Şeylanlı Kakos qəsəbəsində 144 fərdi ev, 108 yerlik məktəb binasının tikintisinin son tamamlanma işləri aparılır. O cümlədən qəsəbədə 3 ədəd 500 kubluq su anbarı, nasos xanası tikinti işlərinin də son tamamlanma işləri aparılır. Ərazilərdə yağış sularının axdırılması üçün beton kanalların tikintisi tamamlanıb. Qəsəbədə qurun suların xaric olunması üçün dirnaş xətti nəzərdə tutulub, tikintisi tamamlanıb, yəni ki, istifadəyə tam hazırdır. Bəli, qəsəbələri, deməli, qaz təchizatı, daxili qaz təchizatı tamamlanıb, xarici qaz xətti tamamlanıb. Qəsəbəyə, deməli, 35 kilovoltluq yarım stansiya tikilib. Qəsəbə daxili bütün işıq dirəkləri hamısı başa çatdırılıb. Deməli, yuxarı Qarabağ kanalından qəsəbəyə içməli suyun çəkilişi üçün 355 mm-lik diametrində polietilen borunun tikintisinin son tamamlanmış aparılır. İnşallah qəsəbənin tikintisi ilin sonuna qədər istifadəyə verilməsi nəzərdə tutulmuşdur. Artıq evlərdə və sosial obyektlərdə hörgü işləri başa çatıb, evlərin dam örtükləri, döşəmə və tavanı vurulub, pəncərələr qoyulub, qəsəbədə infrastruktur işləri də həyata keçirilib. Hər biri 500 kub metr olan 3 ədəd içməli su anbarının inşası da son tamamlanma işləri görülür. 35-10 kvadratlıq elektrik yarım stansiyası tikilir. Xarici və daxili qaz xətləri, həmçinin elektrik yarımstansiyasında hava xətti çəkilib, işıq dirəkləri bastırılıb, qrund sularının kənarlaşdırılması üçün drenaj xətti inşa edilib, mənbəyini yuxarı Qarabağ kanalından götürən içməli su və təsərrüfat suyu xətti çəkilib, qəsəbələri birləşdirən ümumi uzunluğu 8700 metr olan avtomobil yolunun 3500 metr hissəsinə asfalt örtük salınıb. Hazırda sosial obyektlərin dam örtüyü vurulur. Mənzillərdə rəngsaz və santin işləri aparılır, divarlar rənglənir. Nasosxana və sudurulucu qurğunun qəsəbələrin daxilində yağış sularının axıdılması üçün 27 kilometr uzunluğunda beton arxların tikintisi davam etdirilir. Qəsəbə daxili kabelləşmə işləri aparılır, yollara asfalt örtük salınır. Qeyd edək ki, tikintidə əsasən yerli sakinlər və məcburi köçkünlər olmaqla mindən artıq işçi, yüzə yaxın texnika çalışır. İşlərin qısa vaxtda başa çatdırılması nəzərdə tutulur. Şamxal Adıgözəlov, Ümid TV, Ağcabədi.